Türklər tarix yazır deyirlər. Bu dəfə daha bir uğurlu azərbaycanlımızın adı 1958-ci ildən bəri Amerika Birləşmiş Ştatlarında keçirilən Beynəlxalq Elm və Mühəndislik sərgisi ilə yanaşı çəkildi. Belə ki, Sumqayıt Dövlət Universitetinin əməkdaşı, Sabahın Alimləri Respublika müsabiqəsinin Elmi Ekspertiza Komitəsinin rəhbəri Samir Orucov 11-15 may 2020-ci il tarixlərində ABŞ-ın Anaheim şəhərində keçiriləcək müsabiqənin müsiflər heyətinin tərkibinə fizika və astronomiya kateqoriyası üzrə böyük mükafat müsifi qismində qatılan ilk azərbaycanlı olacaq. Samir Orucov Təhsil televiziyasına müsahibəsində bildirib ki, bu müsabiqənin təşkilatçılarının belə bir qərar verməyinin səbəbi indiyə qədər şagirdlərimizin əldə etdiyi uğurlardır. Mən düşünürəm ki, o tək mənim yox, ümumiyyətlə Azərbaycan elminin, Azərbaycanda olan digər alimlərin hər birimizin uğurudur. Mən ümid varam ki, bu il həmin müsabiqədə biz uğurla iştirak eləyəcəyik, bizim işimiz faydalı olacaq və biz Azərbaycanın bayrağını yüksək tutacaq. Qeyd eləyək ki, Beynəlxalq Elm və Mühəndislik sərgisində hər il 70-80 ölkədən 9-11-ci sinif şagirdlərindən ibarət komandalar iştirak eləyir. 2012-ci ildən etibarən Sabahın Alimləri Respublika müsabiqəsinin qaliblərindən ibarət komanda ISF-də Azərbaycanı uğurla təmsil eləyir. Ötən il ISF-də iştirak etmək üçün 5 layihə seçilərək Təhsil Nazirliyi tərəfindən Amerika Birləşmiş Ştatlarına göndərilmişdi.